Salam uşaqlar. Bugün Azərbaycan Respublikasının daxil olduğu təşkilatlar burada qeyd ediləcək, məlumat veriləcək inşallah. Demək, Azərbaycan Respublikası demək birinci uşaq demək nə vaxt yaranıb? 1991 18 oktyabrda biz müstəqilliyimizi əldə etmişik uşaqlar və müstəqilliyimizi əldə etdikdən sonra isə rəsmi olaraq artıq biz beynəlxalq təşkilatlara artıq üzv olmağa başlamışıq. Bu arada uşaqlar bununla bir xatırlatma edim ki, Azərbaycan tarixinin üstəvi respublika olub. Cumhuriyyət dövrü 1918-1920, Sovet dövrü 1920-1991, indiki 3-cü dövrümüz isə 91-dən inşallah əbədiyyətə qədər davam edəcək. 91-ci dekabrında demək ilk daxil olmuş təşkilat demək hansı uşaqlar? Biz İslam Konfrans təşkilatına daxil olmuşuq. 1991-ci il 8 dekabrda MDB yaradılır uşaqlar. 1993 sentyabrın deməli 24-də biz daxil olduq demək müstəqil dövlətlər birliyinə. Amma müstəqil dövlətlər birliyinə daxil olduğumuz zaman 93 sentyabrın 24-də prezident Elçi bəydir. Amma prezident sənədlərini icra edirdi kim? Heydər Əliyev. İcra edirdi. Yəni rəsmi olaraq prezident üzrə kağız üstündə Elçi bəy olsa da, amma prezident sənədlərini icra edən və onu idarə edən Heydər Əliyev olmuşdur. 1992-ci il demək iyulun 10-da demiş olar ATM daxil oluruq. 1992-ci il demiş olar yox. 1994-cü ildə uşaqlar biz deməli 1994-cü ildə uşaqlar biz belə deyək, ATM Minsk qrupu yaradılır. ATM Minsk qrupu yaradılmış olur. ATM Minsk qrupu deməli 3 ölkə daxildir ora. Daxil olan ölkələr deməli uşaqlar Amerikadır, Rusiyadır, Fransadır. ATM Minsk qrupu Dağlıq Qarabağ münaqişəsini həll etməli idi, amma həll edə bilmir. Qarabağ məsələsini Azərbaycan ordusu həll etmiş. Azərbaycan dövləti və Azərbaycan Ali Baş Komandanı rəhbərliyi altında özümüz həll etdik. Sonra 1992-ci il deməli, onun gəldiyi burada bir məsələ var. Düzü bu daxil olmuş təşkilat deyil. Bu nədir uşaq? 92-ci il oktyabrında ABŞ hökuməti Azərbaycan Respublikasına qarşı qəbul etdiyi azadlıq müdafiə haqqı, yəni 9.7 düzəliş var. Bu nədir uşaqlar? Güya 92-ci ildə Azərbaycan güya Ermənistanın blokada alıb ermənilərə qarşı kütləvi qırğınlar törədir. Güya biz bunu edilmişik və bu da Azərbaycana qarşı haqsız bir qanundur. Heydər Əliyevin sərgiləri nəticəsində 2002-ci ildən 9.7 düzəliş fəaliyyəti hər il dayandırılmasına bağlı səlahiyyət verilir. 92-ci ildə biz NATO-ya uşaqlar deməli Şimali Atlantik Əməkdaşlıq Şurasına belə desək artıq ora qoşulmağa başlamışıq. Yəni NATO-nun üzvü deyilik, sadəcə NATO-nun tədbirlərinə artıq iştirak etmək. Yəni NATO ilə Azərbaycanın ilk yaxınlaşması neçənci ilə aiddir? 1992-ci ilə aiddir uşaqlar. Ondan sonra demək gəldik 1900 demək uşaqlar 92-ci il deməli artıq NATO-ya yaxınlaşdı. 1993 dekabrında Heydər Əliyevin səfər etdiyi ilk ölkə Fransa olub uşaqlar. Bu təşkilat deyil, təbii ki, bu yadınızda qalsın. Yəni Heydər Əliyevin prezident dövründə ilk rəsmi səfəri Fransa olmuşdur. 1994 ATƏT-in Budapeşt samiti olur uşaqlar. ATƏT-in Budapeşt samiti, bu samitdə dediyimiz kimi olar, nə yaradılır? Minsk uşaqlar deməli bir təşkilat demək yaradır uşaqlar. Minsk təşkilatı yaradılır. Minsk demək təşkilatı deməli Qarabağ münaqişəsini deməli Neynəməlidə həll etməli idi 94-cü ildə. 1994-cü ildə biz NATO-nun sülh naminə tərəfdaşlıq proqramına qoşulmuşuq uşaqlar. Rəsmi olaraq yenə də xatırlamışıq, biz NATO-ya daxil deyilik. NATO-nun sadəcə bəzi proqramlarını iştirak etmişik. Sülh naminə tərəfdaşlıq proqramına qoşulduq. 1994 dekabrında Macarıstan Budapeşt samitində ATƏT adlandırılması, Minsk qrupunun həmsədrlər təsisat yaradılması, Rusiya, ABŞ, Fransa daxil uşaqlar bu. 1996-cı il ATƏT-in Lissabon samitində Dağlıq Qarabağ Azərbaycan olduğunu 53 ölkə tərəfindən təsdiqlənməsi. 1997-ci il isə GÜAM yaradı uşaqlar. GÜAM Gürcüstan, Ukrayna, Azərbaycan, Moldova daxildir bu uşaqlar. Gürcüstan, Ukrayna, Azərbaycan və Moldova. Sonra 2001-ci il uşaqlar Avropa Şurasına daxil oluruq biz. 2001. 2002-ci ildə NATO-nun Parlament Assambleyasının asosiallaşmış üzvü olur uşaqlar. Demək bizim NATO-ya yaxınlaşmamız ilk neçənci il uşaqlar demək buradan baxaq. İlk NATO-ya yaxınlaşmağımız bizim olub 1900 demək 92-ci il uşaqlar olur. Sonra NATO-nun sülh naminə tərəfdaşlıq proqramına qoşuluruq 1994-cü ildə. 2002-ci il isə NATO-nun artıq biz asosiallaşmış üzvü oluruq. NATO-ya yaxınlaşmamız 3 dəfə olub. 2003-cü ildə deməli İlham Əliyevin Aşbana vitse-prezident seçilir. Bu xaricdə vəzifə tutan ilk Azərbaycanlı deməli şəxs olur. İlham Əliyev Azərbaycan Respublikasının prezidenti ilk dəfə bu vəzifəyə seçilən şəxs sayılır. Və bir inşallah demək bir qaldı, son təşkilatmışları vardı. 2000 demək olar 11-ci ildə biz 2011-ci il uşaqlar deməli biz hara daxil oluruq? Qoşulmama hərəkatına daxil oluruq. Qoşulmama hərəkatına daxil olmuş olur uşaqlar 2011-ci ildə. Bu qədər uşaqlar
Bu da Azərbaycan Respublikasına daxil olan təşkilat uşaqlar. Belə deyək, 91 İslam Konfrans təşkilatı, 93 24 sentyabr MDB daxil oluruq, 92 ATƏM daxil oluruq. Ondan sonra 94-cü ildə NATO-nun sülh naminə tərəfdaşlıq proqramı qoşuluruq. 94-cü ildə 97-ci ildə GÜAM yaradılır. 2001-də Avropa şəxsində daxil oluruq. 2002-də NATO-nun assosiyalaşmış üzvü oluruq. 2011-ci ildə isə dediyimiz kimi uşaqlar biz 2011-də daxil olduq. 2011 qoşulmama hərəkatına uşaqlar daxil olmuş oluruq. Bu qədər uşaqlar, növbəti inşallah məlumatları paylaşacaq. Sağ olun.